Qızıl qaydası. 1. Həyat ədalətsizdir, buna adət edin. 2. Özünü qiymətləndirmə cəmiyyəti tamamilə narahat etmir. Hər şeydən əvvəl sizdən nailiyyət gözlənilir. 3. Siz məktəbi bitirən kimi ildə 60.000 dollar qazanmayacaqsınız. Siz pul qazanacağınız vaxta qədər şəxsi sürücüsü olan vitse-prezident olmayacaqsınız. Əgər siz müəllimin sizinlə həddindən artıq sərt rəftar etdiyini fikirləşirsinizsə, bu hələ işin başlanğıcıdır. Sizin rəhbər olacağı vaxtı gözləyin. 5. Hamburger qızartmaq. Ləyaqətinizi alçaldır. Sizin baba və nənələriniz tamamilə əksini düşünürlər. Onlar üçün hamburger qızartmaq bu həyatdan yapışmaq üçün bir imkandır. Əgər sizdə heç bir şey alınmayıbsa, o zaman bu sizin valideynlərinizin günahı deyil. Ona görə də sızıldamaq lazım deyil, öz səhvlərinizi öyrənin. Valideynlər sizə indi göründüyü kimi darıxdırıcı olmayıblar. Ola bilsin, sizin hər zaman qayğınıza qalmaq onları bu cür edir. Onlar sizi yedizdirir, geyindirir və daim dinləyirlər ki, siz belə gözəlsiniz. Ona görə də öz valideynlərinizin nəslini tənqid etməzdən əvvəl özünüzdən başlayın. Ola bilsin, sizin məktəbdə ümumiyyətlə uğursuz şagirdlər yoxdur, amma həyatda belə deyil. Həyat semestrlərə bölünmür. Sizin yay tətilləriniz olmayacaq və sizin rəhbəriniz özünüzü tapmaqda sizə kömək etməyəcək. Bunun asudə vaxtınızda özünüz etməlisiniz. Televizorda həqiqi həyat göstərilmir. Real həyatda bütün günü kafedə oturmaq və dostlarınızla boşboğazlıq etmək alınmayacaq. Botaniklərlə, nəzakətlə davranmaq.